Kupcalı, əşyalı, gir-yaşa həyət evi satışa çıxıbdır. 2,2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Həm evin, həm torpağın kupcası var. Dörd bir tərəfinə də keçid mümkündür. Həyətə girişdə də belə bir çardaq hissəsi var. Qarşısında eyvanı da var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Ekonom marketə və mərkəzi yola yaxın məsafədə. Ağac və güllər də əkilib, dörd bir tərəfinə də keçid mümkündür. Hazır kupcalı gir-yaşa həyət evi. Dəhliz hissəsi solda geniş qonaq otağı. Bir otaq. İkinci otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağ tərəfdə mətbəx hissəsi. Evin qiyməti 114 min manat, sənəd Kubca, Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər.